İzləyicilər, hər vaxtınız xeyir olsun. Tam dolu, bütün əşyalarla birlikdə. Bu evi alırsan, açarı verirsən mənə 400 manata kirayə verirəm. Kupçalı bir otağın iki otağa düzəlmə bir mənzil. Xırdalan şəhəri Köhnə Bazarın qarşısı Kristal Abşeron 1-də. 12 mərtəbəli binanın 11-ci mərtəbəsi oldu, eləmi? 11-ci mərtəbəsi. Deməli, qonaq otağıdır. Qonaq otağının baş tərəfində studiya tipli mətbəxdir. Ev tam doludur. Heç nə almayacaqsan. Alqı-satqı eləyib açarı mənə verib gedirsən, mən də verirəm kirayə 400 manata. 450-yə vermək olar? Olmaz. Maksimum 400 manat. Əslində 450-yə də gedər. Deməli, mənzilin əsas seyf qapısıdır. Daxil oluruq, burada foyesi genişdir. Sanuzeli. Təmiri əladır, kupçalı bir mənzildir. 38-40 kvadrat aralığındadır. Deməli, mətbəx mebeli var, paltar yuyan var, künc divan var, soyuducu var, televizor var, kondisioner var, kombi var. Orta mərtəbə, orta blokdur. Yataq otağıdır, yataq otağının mebeli var. Qiymət nədir? 86.500 manat. Bir otağın iki otağa düzəlmə Xırdalan şəhəri, Köhnə Bazarın qarşısı, Kristal Abşeron 1-də. 12 mərtəbəli binanın 11-ci mərtəbəsi tam dolu əşyalı, qiymət 86.500 manat. Dəyərli izləyicilər, bizdə satışda bundan başqa, istər bundan ucuz, istər bundan yuxarı qiymətlərə mənzillər, həyət evlərimiz mövcuddur. Zəng edib əlaqə saxlayıb gəlib baxa bilərsiniz və qeyd edim ki, sizin də Xırdalan şəhərində əmlakınız varsa, əmlakınızı tez bir zamanda satmaq istəyirsinizsə bizə müraciət edə bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun. Kanalımıza abunə olub videonu bəyənib bu videonun aşağısına xoş sözlər yazın. Çox sağ olun.